Herkese salamlar dostlar. Bugün yeni bir PUBG Mobile videosu ile tekrardan karşınızdayım. Uşaqlar, yeni güncelleme geldi. Yeni güncellemesini yoxlaya bilməmişdik. Neyse, mən özüm oynadım, anladım, her şeyi qavradım, yəni anladım. Buradan UMP'mizi götürür. UMP ver. Allah ver de silah, sen niye götürsən? Burada adam var. O dedim. O qəşəng bir dəqiqə. Bir kilini, bunun kilini saldım, bir daha bunu şey eləyək. Şarjör dəyişdik, getdik. Buradan da birini al, oradan da biri gəl, bir dəqiqə. Bura doldu ya, Allah deyəm. Qəşəng 3 kilindən süper başladıq. Altda bu 3 kili daha da yaxşı hallar gətirə bilərik. 10 falan alarıq da yəqin nəsə. Oy. Qəşəng. Qəşəng, qəşəng, qəşəng. 4 kilimiz oldu. Yaxşı başladıq, yaxşı başladıq. Kitim var, yoxumdur. Kit. Canımızı fulliyə sonra raşlayarıq. Burada 4 nömrəmiz. 1, 3, 4. Adlarına baxın, arkadaşlığı atmaq istəyən atar. İndi marağı olan da istəyənlər falan olsa. Aha, burada bir nəfər də var. Aha, qəşəng vurdu, halaldır. Scar götürəm. Qəşəng skarı verdim. İndi bu tərəflərdə, o tərəflərdə adam olacaq yəqin. Mən raşladım o tərəfə. Oyda 4 nömrə vurdular. 4 nömrə harada vurdular? Buradan raşladım. 4-4 qalmışıq da. Heç bir, hamımız buradayıq. Ala bir nömrəni. Bir nömrə vurubmuşlar deyəm. Aha, burada biri var. Çıx. Çıxmadı deyəm mən onu kimdir. O gel gel. Ay o iki kilim, iki kilim. Oy da ikisi de molotofa yandı, ikisi de molotofa yandı. Oy da o biri geldi. O birisi de gelsin, o birisi de, o birisi de, o birisi de. O birisi de gelsin. Oy da 5 killə qaldım. Zibilə düşəsən səni. Allah ikisi de molotofa yandırdı be. Aa neyse da hiçbir şey olmaz, hiçbir şey olmaz. Pochinki'ye rush to Pochinki. Pochinki brothers, Pochinki gedirik Pochinki. Ha, Pochinki'ye biraz uzaq düşdü samolyot, neyse da buradan süzülə-süzülə gedərik. Buralara niyə düşürəm? Çünki buradan daha çox kil almaq olur. Həm də ki Pochinki'ni öyrəşmək lazımdır da və adam var. Oh. Düşən kimi vurmasalar yaxşı deyə. Haydi bir nömrəmizi vurdular, nəsə də. Aha, gördüm, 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 gördüm. UMP qəşəng, qəşəng. Uzi vermədinsə fişəm. Uzi vermədinsə qəşəng, qəşəng vuracam onu. Bir dəqiqə, onu aldıq. Burada kilimizi 10 kilə çatdıracağımıza inanırıq. 6 oldu. 4 nəfər lazımdır ki, vuraq, o da ölməyək. Benzin, benzin həmişə lazım olurdu adama da. Neyse, buraları lootluya lootluya adam axtarışına davam. Yəqin buralarda bot falan verir. Botlara da çox adam gəlir. Pompalı, qəşəng, UMP. 2 UMP qəşəng. 2 UMP ver. Aha, bir də var. Gəlirlər də belə yavaş-yavaş. Görəm mən onu yoxsa yox, görmürəm bir dəqiqə. Atımı düzəltsəm. Bir dənə vurmasın bizi. Qaqa, bunlar hardadırlar? Bir dənə danışmayım, konsantre olum. Qorxdum, Allah. Elə tullanmaq olur qaqa adamın üstünə. Lootluya tez bazar girək deyib. O. DBS-in üstümə gəlirmiş bu qaqaş. DBS-i götür. DBS-i götür dağıt da. Yəni taktika budur. DBS-i götür dağıt. Götür dağıt. Oyda 3 nömrəni də bayıblar yoxsa yox? Dəqiqə, buradan kimsə mənə vurdu. O, yo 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 yo, mənə də vurdu. Oy da indidən ölməyək. Tək ümidimiz 3 nömrəyədir. Getdi çağırmaq, super. Cana elə o, ay o mənə nətər vurdu deyə qardaşım, mən şarjörü, dürbünü falan atsana qədər açıqdan getdim də, mən bilmədim evin içində. Elə bildim çöldədir. Şərəfsiz. Pis vurdu, pis vurdu. Özü çox pis vurdu. A, bitirdi, çəkdi məni. A, buradakı hələ də fight deyir. Vur, vur onu, vur onu, canı var. Oydu, yenə vurdu. Starım, gedəcəm, gedəcəm. Yox, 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 yox. Mən bura gələcəm. Gəlməyəcəm mən bura Star. Gözləsən. Vurasan bəlkə məni. Oydu, 3 nömrə baş bəlada deyir, deyəsən. Yoxsa necə? Məncə də. Çünki hələ də çağıra bilməyibdi. Yəqin adam var orada. Görək, çağırsın qoy. Uşaqlar, Poçinkiyə də uzaq düşəcək. Nəsə dostlarım, başımı buraxa. Gedək hara? Aa, etkinlik, etkinliyə gedək, düzdür. Oo, bir dəqiqə, bir dəqiqə. Maşını götürək etkinliyə, maşını götürək etkinliyə. Maşın var. Ay da motosiklet yemiş ala. Min 3 nömrə, min getdik, min getdik. Gəl dala. Ha, bunun maşını var. Dəvə ilə gedir al. Bir dəqiqə. Mən bir dönə bilsəm Allahın köməkliyindən. 7 kilimiz oldu. Tokyoya gedib bir oranı 10 falan eləsə yaxşı olar. Bu dəqiqə hədəfim 10 kildir. Tokyoda adam var. Of, cana bax bir dənə, cana bax bir dənə, cana bax bir dənə. Mən gördüm. Vur, qəşəng, halaldır. O, loot, loota gəl, loota gəl, ey, loota gəl. Bir dənə kitim var, kit, kit. Qəşəng, qəşəng, 3 nömrə dağıdırdı, 3 nömrə. 8 kilimiz var, istəyirdim oradakını vursun, mənə bəla olmasın da. Çünki çox pis yerdəydim mən. Sən sıkar, sık da, ay sıkar. Adı sıkardı. Aha bir dəqiqə, bir də gəldim, tutarsan. Qəşəng, canavar. Ver görək onu lootunu qardaşım. Ay da lootladı ya, lootlama, ay lootlama, lootlama. Lootladı yalamsın. Yığ, yığ, nə görsən yığ, nə görsən yığ. O M7-ni də ver, M7-ni də ver qardaşım. Fişəm, qorxusu yoxdur da, win garanti. Mənə M7 artı M400 verələr, mən win almayam da, ayıb olar ki. Yenə gəlir maşın. Ki, görək. Ay, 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 kim aldı? Mən aldım, yes. Mən aldım. Geçək, getdik, getdik. Tokyoya yox, bunlar Tokyodan qaçıblar. Takımla birlikdə oynayaq ki, winimizi də ala bilək də. Bizə nə lazımdır? Win deyil. 10 kilimiz oldu. Xeyirli uğurlu olsun. Gəl, gəl, saxla, saxla, saxla. Ay, saxla, ay uşaq. Piu, saxla görüm. Oo, düz yanımıza düşdü. Sən zor qurtardıq. Qaç, qaç, qaç. Uşaqlar, bir dənə də belə bir desen aldım. Bir destansan biləmə. M7 ilə bunu aldım. Min, min qardaş, getək də min gedək. Kəllamayallıq eləyəcək indi bizi. Red zone içində loot eləyir də qardaşım. Halaldır. Qorxusuzdur da bir şey. Aha. Star buradadır. Şam. Qardaş, Star buradadır. Ol, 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 ol. Saxla ya, saxla, saxla. Uçtu yalan əlli başı. Al, ikisini də götürmə də, şərəfsizlik eləyirsən axı sən. Bir də var ya, bunlar iki nəfər ala bilməzlər. Qəşəng, 11 kill. Başqa var burada kimsə? Yox. Loot, al, deyəm, bir də var. Var imiş, al, bunlar qurtarmayıbmış. Yox, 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 yox. Tut, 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 tut. 4 nömrə, 4 nömrə, 4 nömrə lootlanarsan. 4 nömrə lootlanarsan. Hə, qəşəng, tut. Halaldır. Ayda, spreyim getdi, spreyim qaçdı. Bəhanələr ehtiyac yoxdur da, vuranmadın da. Niyə bəhanəsə spreyim qaçdı, əlim getdi, telefon düşdü, telefon yanırdı. Nə bəhanəsən, vuranmadın da, vuranmadım da qutarsın. Əsəbləşirəm, özüm özümə əsəbləşirəm. PUBG bütün mental sağlığımı sıfır eləyib deyə mən. Qasanovun bombasına bax, ey. Bombaya gələ, bombaya. 11 kilimiz Scarlet'in inir ya qaqa. Bir dəqiqə, bunu tardadır, loot, loot. Oo, dots var burada, qəşəng. Dot gemiz var. Bu elə bunun lootu. Aug'la vurdu oradan. Şey, lazerlə M400'ü vurdu da yəni. Ne diyeyim, oynamaqdan asılıdır. Oynaya bilirmiş də demək. Qoqa, maşına bax, maşına bax. Mənim də bir gün belə maşınlarım olacaq. Mənim də bir gün belə maşınlarım olacaq. Hesabım full olacaq və bu videoya baxıb xatırlayacağam ki, belə vaxtlarım da var idi da. Cəmaatın maşınlarını sürürdüm. Location verin gedək qaqa. Hara? Hara deyir, sonra gedək. Taksi şoför. Burada bax, şöyle adam var, burada adam olar. Qaldırmadı. Aha. Allah, sən də gedib ezdirdin. Kim vurdu? Sən kimsə vurdu, nəsə də. Getdi, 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 getdi. Mən sürəsi deyiləm, mən sürəsi deyiləm. Sürmürəm mən. İşte, gəl. Hara gedirik, qaqa? Get də. Doz yenə yavaş imiş, ala. Mən dedim, bir canavar kimi gedəcək eləyəcək. Nəysə, 11 kilimiz var və qalan 27 nəfər. 4 də biz, 4-ə qədər axırı yaxşı qalmışıq ha. Mənim qaldırmam, bir dənə 3 nömrənin qaldırması vardı da nəsə. Bir nömrə başını alıb gedir. Ay ki, görün bura. Birlikdə oynayaq. Sən hara gedirsən? Özünü ağıllı hesab edirsən. Qabağa düşdü də. Deyən, deyən, driftin vaxtı deyil. O, Toki dolu, Toki dolu. Saxla, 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 saxla. Göşə M24-lə vurdu. Onu orada şey tutacaqlar, onu qaldıracaqlar. Qaldıracaqlar da deyirəm. Gəl görüm bura, gəl, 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 gəl. Bir daha molotov attım. Füsyam yandı. Oo, qəşəng yandı. Aa, mən deyim. Söyürsə söyürsən, qoya bilin. Qəşəng. Bomba attım, partlayarlar. Ay, partlamadılar. Neyse, bu bir bombamı saxlayıram. Raşlamayaq ya da Toki'dən zəhləm gedir. Düzdür, Toki'yə getməyi söyüş koymuşdum da nəsə də. Bir videoluq olar. O, 4 nömrə. Yaktılar 4 nömrə. Dama, yox bir. Sən harda ağlatdılar 4 nömrə? 4 nömrəni yaman vururlar. Heç nəyim qalmadı, hə mənim. Bir səviyyə zırhım var, yeləyim var. Ondan neyini biləcəm ki mən? Maşın gəldi. Hə. Pis yerdə qaldıq, bizə lazım idi Toki'yə gəlmək. Yuxarıdadılar ha bunlar, deyəsən. Çöldə baxıram, bəlkə ölmədən, bilirəm, öləcəm. Oo, bombanı gör, hara atdılar? Qaqa, çəkil. Oo, yo, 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 yo. Yox, bunu da baydılar. Of, altdaymışlar. Bu mənə orada vuran deyə, stardı bu. Desən, star idi bu. Vay lele, vay lele, vay. Nəysə uşaqlar, 23 nəfərdən öldü. İlk səfər ki, yəni videoda Erangel oynayıram. Yox, 1-2 dəfə olubdur. 22 puanla neçə kill? 11 kill idi deyəsən. Şansım yox idi mən bunlara. O atıda heç vaxt vuranmazdım. Çıxıb vura bilərdim, amma da bombanı bilmədim də tez atacaqlar. Nəysə uşaqlar, bugünlük bu qədər olsun. Gələn videolarda görüşərik. Sağ olun, özünüzə yaxşı baxın. Deyəsiniz ki, win aldığım videonu paylaş, nə bilim. Belə deyib, botsan, udanmırsan, belə uşaqlar. Nə deyirsin, yəni mən vecimə deyil. Çünki mən başqa YouTuberlar kimi deyirəm. Başqa YouTuberlar 50 dənə video çəkirlər. 50 dənə yoxlayırlar. Erangeldə uduzurlar. Onlar başı ölümsüz uzatdılar ki, hər videoda win alırlar. Məsələn, onu yoxlayırlar da, uduzurlar təzədən, uduzurlar təzədən. Yəni məsələn də heç bir YouTuberımı hər videolarında win alırlar. Heç bir video arxadan bir nəfər M24 ilə vurmayıbdı. Yəni heç bir videoda, çünki girin baxın, heç bir videoda olmayıbdı. Əlbəttə də vurmalıdır da, şans, yəni hər dəfə şans windan oldu. Fatihə çıxardılar da onsuz da. Nəysə, yəni mən onu göstərim ki, oynamağıma siz baxın. Əvvəllər necə idi? Əvvəlki videoları indiki videoları müqayisə eləyin. Necə oynayıram, necə idim, necə oldum. Çünki birbaşa, yəni mən yoxlamıram. O video pis oldu, bu video pis oldu. Nədirsə onu qoyuram. Nəysə, başınızı çox ağrıtmayayım. Gedin kanaldakı başqa PUBG videolarına baxın. Videolarımız çoxdur. Çalan 600 dənə videomuz var. Hamısına baxın, kef eləyin. Şellənin. Sağ olun, like atmağı da, abunə olmağı da unutmayın.